DNA, gen, səhirli kəlimələr. Nə daxilı bu DNA? Hər şey nələrdən ibarətdir? Məsələn, mənim vücudum. Bax buna nə deyirəm? Bütün bu görünən hissəyə nə deyirik? Biz buna bədən deyirik, cisim. Bu da özü də xırda-xırda parçalardan ibarətdir. Nələrdən? Üzdlər dedik. Məsələn, əl, göz, burun, ayaq, ciyər, ürək və s. Bədən demir, bədəndir, bəli. Eyni anda bu həm də əl, ayaq, ürək, ciyər və s. toplamadı mı? Bəli. Daha dərinə gedək. Biz nələrdən ibarətik? Hüceyrələrdən. Hüceyrənin də içində görək atomlar var. Atomlar birləşir, molekullar, molekullar birləşərək sitoplazmanı, mitoxondriyanı, nəm, DNA-nı ində və sair aməllə gətir, bunlar bir də hüceyrənməyib, və sairə deyirlər. İndi bu DNT nədir ki, biz deyəndə ki, bax yumurtadan cücə çıxır. Bax Allahın qüdrətinə. Adam deyir ki, nə Allahın qüdrəti. Yumurtanın içində DNT-sində bunlar yazılıdır, çıxmalıdır, başqa şansı yoxdur deyir. Deyəndə ki, bax nə bilim filə, şirə, nə qədər möhtəşəm yaradılışdır. Adam nə deyir? Nə Allah hey? Onun genində yazılıdır. Avtomatik olmalıdır. Sən deyəsən, ha, tamam genində yazılsa olmalıdır da. DNT-sində yazıldı mı? 100% yazıldı. Hə, DNT-sində yazıldı. Heç hə, nə, tamam olmalıdır da. Gen nədir ki? Bu DNT nədir ki? Burada sehrli nə var ki? bütün Allahın qüdrətindən burada itirə bilərik. Yumurtadan quşun çıxması, bu çox möhtəşəm bir işdir. İşte yumurta mayedir, bu mayedən həm dimdik çıxacaq sərt dimdik, həm tük çıxacaq tovus quşu, qırmızı tüklər çıxacaq, rəng olacaq. Tük materialı başqa, göz, ürək, bunlar hamısı bir mayedən çıxacaq. Ancaq Allahın qüdrəti deyəndə sənin ürəyin təmin olur, doyur. Adam qabağına elə bir sehirli süzgüy qoyur ki, deyəsən, ha hə, demə, elə, demək eləymiş. Genində var. Nə var ki burada bilməyim. DNT-sində yazılıdır hər şey. Deməsən, hə? ha? Hə? Getdin artıq. Baxaq, gen nədir? DNT nədir? Hər şey nələrdən ibarətdir? Hər şey atomlardan ibarətdir. Hər şey atomlardan y nədir? Hər şey bir-birinə dəyməyən atomlardan ibarətdir. Kainatda heç bir zərrə bir-birinə dəymir. Və bu atomlardan fərqli canlılar yığılır. Məsələn, torpaq zətan atomlardandır. Bu atomlar başqacür yığılır. Biz buna alma deyirik, başqacür düzülür bu atomlar. Biz buna qartal deyirik, bir başqacür düzülür. Bizmə şiş deyirik. Bəs nə olur ki, bu atomlar bucür düzülə bilir? Bunun gəlnə var. Hə, tamam gəlnə var. Elə oldu, düşünülür. Ona görə gəlin görək gəln məsələsini. Bir usta düşünürük, bir məscid tikir. Məscid tikmək üçün bizə nə lazımdır? Kubiklər lazımdır. Ətraf kubiklərlə doludur. Bu iki döşəyin altında bunlar da kubikdir. Bu Iki kubikin altında yüzlerle, minlerine kubik var. Bu usta binlerle kubikin üstüne getirir, iki tane kubiki bak bu şekilde koyur. Diyor bu benim bir işaretimdi. Bu benim bir yazı üsulumdu. Bir, bir şey anlatma üsulumdu. Harda kubiklerin üzerinde bu şekilde iki kubik koyulmuş görsez, bil ki ben orada mescit dikeceğim. Hakikaten de mescit dikir. Gelen defa da de başka bir yerde kubikleri yine bu şekilde koyur, binlerle kubikin üzerine. Yine orada mescit dikir. Başka bir yerde kubikleri bu defa bu şekilde koyur. Altında binlerle kubik var. Başlayır buradan mesela mektep dikmeye. Başka bir yerde bir tane mektep dikir. ama mektep işlemden evvel yine kubikleri bu şekilde koyur. Sonra eyni usta gelir başka bir yere. Mesela kubikleri bu şekilde koyur. Altta binlerce kubik var. Bir saray tiker diye. İdi ki bu mənim bir işarəmdir. Harda bu şəkildə görsəsəz, və ya da deməyinə ehtiyac yoxdur. Biz onu yavaş-yavaş anlayırıq ki, bu onun işarəsidir. Sonra bu adam başqa bir saray tikir, onda da belə. Sonra başqa bir yerdə məscid tikir, onda məsələn bu şəkildə. Başqa bir yerdə məktəb tikir bu şəkildə. Biz bu ustanın o qədər bu hərəkətlərini görürük ki, harda kubiki bu şəkildə qoysa, biz deyirik ki, bu usta 100% məscid tikəcək. Bu şəkildə qoysa, biz deyirik ki, usta 100% saray tikəcək. Bu şəkildə qoysa, usta 100% məktəb tikəcək. Biz bunu minlərlə dəfə müşahidə edirik, minlərlə dəfə. Artıq məsələn bir y əli görürü ki kubiklər bu şəkildə. Bir gəlir deyir ki, burdan saray çıxacaq. Görə bilirsən? Gör-gör gör-gör. Görmürsən? Kubiklər necə düzülür? Görürəm ki, nə bilirsən, bəki usta bu dəfə istədi, başqa şey tikdi. Bu dəfə məscid tikdi və bu dəfə istədi bir klub tikdi. Getcəcək. Biz bunu minlərlə dəfə müşahidə etmişik. Onun kubikində yazılıb deyəcək. Nə vaxt ki, kubiklər belə durdu, o həmişə saray tikir. Başqa ehtimal yoxdur. Artıq bu şeyi o qədər müşahidə edir ki, başqa ehtimal görmədiyindən və nəticəni də doğru təsbit edir. Həqiqətən də nə vaxt bu şəkildə oldu, məsələn, məscid məsələ, məsələ oldu, nə vaxt o şəkildə oldu, məkt düzgün təsbit edir. Və bu əslində gözəldir. Ustanın bizə bir işarəsidir. Usta deyir ki, tamam, mən bu şəkildə qoydum. Bilin ki, burada məscid tikəcəm. Məsələn, məscid ətrafında yaşamaq istəyirsə, gəlin burdan ev alın. Nə bilim, sizə saray lazımdısa, məsələn və ya istə saray ətrafında yaşamaq istəyirsə, yəni bəs-bəs insanlar çəkirəm ki, əsas mənayəyə fokuslanaq. Usta bizə işarə verir. Nə deyir? Bu şəkildə yerəndə saray eləyəcəm. Biz öncədən ustaya bilirik ki, orada nə tikiləcək. Amma indi bir ağıl işlədək da, də. İllada bu şəkildə durub deyənə, niyə burada məscid çıxmalıdı? Bəlkə də bu dəfə şadlıq sağ yetişəc Marina, hətta 1 trilyon dəfə biz bunu təcrübə eləsək də, hə. heç bir əlaqəsi yoxdur. Bu sadəcə bizə bir işarət verə bilər ki, öncədən bilək öyrənək ki, tamam bu işarədən bu çıxacaq. Məsələn, nədir? Burada məcburiyyət yoxdur. Burada zərurət yoxdur. Zaten ateizm, deizm budur, ikisi də. İkisinin İslamla mübahisəsi burdadır. İslam da ikisə zərurət yoxdur. Onlar deyir ki, zərurət var. Sən deyirsən ki, şuursuz isimdə bu şeyi görməməli idi. Odur ki, mən də deyirəm də şuursuzdur. Mən deyirəm ki, şuurlüdür. Şuursuzdur deyir, amma zərurət var. Çünki hər dəfə bu şəkildə görürəm. İndi DNA dediyimiz nədir? Hər şeyin nanlardan ibarətdir səbiəsən çıxırıq. Bu atomlar belli molekullar məmle gətirdilər. Məsələn, bax bu şəkildə düzülürlər. Buna nə deyirik? Nuflan molekul. Bu şəkildə düzülürlər flan molekul və sair. Bunlar bir üst təbiyədə belədir. Bu şəkildə düzülülər hamsə. Barmaqlarımın ucuna atom kimi təsəvvür edin. Hüceyrənin içində atomlar bu şəkildə duranda biz ona sitoplazma deyirik. Atomlar bu şəkildə duranda biz ona mitoxondri deyirik. Barmaqlarımın ucuna atomlar kimi təsəvvür eləyin. Bu şəkildə duranda biz buna DNT deyirik. Amma DNT də bütün canlılarda eyni olur. Məsələn, bir tovuzquşu yumurtasının DNT-sində atomlar həmişə bucür durur. Məsələn, həmişə bucür durur. Bunu çoxun təsəvvür ində milyonlardan bu cür düşünün. Am məsəl üçün bizə ikisi bəs eləyir. Atda başqa milyonlarla atom var. Am sırt DNA-sında ustanın bir işarətidir, bir əlamətidir, bizə nə isə bildirir. Atomlar bu cür düzülür. Nə vaxt atom bu cür düzübsə, həmişə ordan tovuqquşu çıxarır. Həmişə. Nə vaxt atomları bu cür düzürsə, bir canlının DNA-sında, həmişə ordan toyuq çıxarır. Atomları bu cür düzürsə, həmişə ordan timsah çıxarır. Bu cür düzürsə, nə bilim albalı çıxarır, və sair və sair. İndi biz nə vaxt bunu gördük? Görən kim deyir ki, "A, bu tovuqquşunun DNA-sı tesidir ki. Bunun 100% deyintə çıxacaq. 100% deyirik. Niyə 100% deyirik? Çünki biz həmişə bunun belə olduğunu görürük. Qaydır park kimi məsələ. 0 2 kubik bu cür durub deyənə. Niyə burada saray tikilməlidir? Burada zərurət nədir? Zərurət əsla yoxdur. Ola bilməz də. Yəni ağıl bunu radd edir. 0 2 kubik bu cür durub deyənə. Niyə burada məscid çıxmalıdır? Burada əsla zərurət yoxdur. Amma birinin əlamətidir, birinin adətidir, həmişə bunu eləyə bilər. Eynisini bura tətbiq edirik. Sıfır 2 atom və 2 trilyon atom. Bu ölçüdə, bu nizamda, bu dizaynda durub deyənə. Niyə bu yumurta atomdan tovuz kuşu çıkmalıdır. Veya sırf iki tane atom veya iki trilyon atom bu cür nizam insanda durup diyene bundan niye al bala çıkmalıdır? Bu birinin adetidir. Bunu kabul Birinin adetidir ki devamlı atomlar bu cür düzende. Bundan sonra al balı ağacı düzeldir. Bu onun adetidir. Eyni bina ile mükayesel ina. Tamamen en şey. Esla zaruriyet değil. Hatta böyle deyik usta istese kubikleri bu cür düzer. Bu defa ondan sarayı düzeldir. Istese bu cür düzer. Bu defa ondan sarayı düzer. Bu düzülüş değil de mescidi diken. Mesele budur. Kubiklerden mescidin dikilmesinin neredeyse birbirine değmeyen atomlardan, zerrelerden Bir narın tikilməsi, nar binasının tikilməsi, quvusquşu binasının tikilməsi, bir insan binasının tikilməsi tamamilə fərqlidir. Şey. Nə deyim, məsəl üçün, deyir, onun dentisində yazılıb. Yenində yazılıb ona görə. Yenində deyir, milyonlarla kod var deyir. Nə qədər qaçıq sistemlə, nə bu nədir? Nədir? Yaxınlaş, gir içinə o dentin. Sadəcə bir-birinə demir atomlar görəcəksən. Və bunların fərqli düzülüşü var. Düzülüş bina tikməz. Atom dentdə flanşer düzülük deyənə bu atomlar quvusquşu binasını tikə bilməzlər. Bir yığın atomun üzərindəki başqa bir yığın atom filan düzlükdədir deyənə burdan zəruri olaraq nəticə çıxa bilməz ki bu fil olmalıdır və ya kimsə olmalıdır və ya insan olmalıdır. Burada əlavə bir icra edici, elm, iradə, qudret sahibi birinə möhtac Düzü üçlər fərqli olduğuna görə fərqli ad qoymuşuq, amma bir yığın düzülmüş atom, düzə tutsa da bilməzsən. Elim varmı orada? Təbii ki, elim var. Elm olması yer var. DT-yə baxarıq, bilirik ki, bundan çıxan, məsələn, çüçə nə boydura çıxacaq, nə rəngdə olacaq, bundan çıxan ağac hansı sortda olacaq. Elm hər şeydə, elmi yumurtada yoxdur ki. Tamam, amma einsidə, yumurtada elm yoxdur. Yumurtada elim var da. Nə var? Əgər bu boydatsa toyuq çıxacaq bundan. Buda elimdə. Bu boydatsa quzu köçə çıxacaq. Yumurtada da elim var, çeyrədəkdə də elim var. Əgər budusa bundan gilaz çıxacaq, budusa bundan qoz çıxacaq. Elim yox gəlmək. Amma bu zerrələ, bu atomlar, bu ağaclıqsa da bilməselə, məsələ, məsələ budur.